tuzu, kuru süngül, sumak, pul sikkesi, semciz sare ve su var. Süfren tam ortasında ne olmalı olduğunu cevap kartınıza geldiniz.
Benazir Buğutdur. O 1831-ci il 20 yanvarda təsdiq edilir. Üç şahiliz olaraqdan soldan sağa doğru qalar, sarı-qırmızı rəngdən ibarətdir. O 1831-ci ildə 20 yanvarda təsdiq edilir. Üç şahiliz olaraqdan soldan sağa doğru qalar, sarı-qırmızı rəngdən ibarətdir. Land of Fire. Böyük bir tanə. Cavab səhvdir, kimyagər. Özbəkistan. Cavab səhvdir. Fətəli Xan. Belçika. Belçika. Bəlil aldı birinci mövzusu bitdi. Topa mövzusunun birinci sualı. Bu, 2014-cü il 18 Mart tarixində qeyd olunacaq. Mövzunun adına istifadə edən cavabı tapa bilərsiniz. Topa mövzusu 2014-cü il 18 Martında qeyd olunacaq. Kimyagər. Torpaqların mühafizəsi. Xeyr, cavab səhv. Korkak çarşambası. Bu elin 19. əsrin sonlarında tanınmış Rus alimləri Vasili Kapuçayev və Pavel Kostiçevin əməyin nəticəsində formalaşmış. Ya, gəl. Tamamilə deyil. İspanlar onu Tierra del Fuego adlandırırlar. Nəyə? İspanlar. Tierra del Fuego. Ya, gəl. Korkak çarşambası. Xeyr. Bu söhbət odlu torpaqdan İspan və odlu torpaqdan 1948-ci ildə Britaniyada yaranmış bu avtomobil firması 26 Mart 2008-ci ildə Ford Company tərəfindən Hindistan avtomobil istehsalçısı Tata'ya satılmışdır. Hansı avtomobil firması? Land Rover. 1957-ci ildə yazılmış Ana Torpaq şehrinin müəllifi bu xalq yazısımızdır. Telefon. Doğru cavab Məhməd Araz. Mövzu bitmişdir. Təpə, dünyanın 7 mövzəsi, qarlı mövzu, ayı və qərb mövzular. Birinci imtina eləyir. Kimyagər, mənfi 900 xal. Hansı mövzunu oynamır? Ayı və qərb mövzular. Təpəyə dünyanın 7 mövzəsi, qarlı mövzu, ayı və qərb mövzu var. Ayı və qərb. Yox, ayı ayrıdır, qərb ayrı. Ayı mövzu. Ayı mövzu çıxdı. İkinci imtina eləyir, Land of Fire, 0 xal. Təpəyə dünyanın 7 mövzəsi, qarlı mövzu və qərb mövzu. Qarlı mövzu çıxdı. Üçüncü imtina eləyir, Fətəli Xan, 5500 xal. Dünyanın 7 mövzəsi getsin. Getdi. Və hansını oynayırıq? Zəka 7900 müsbət. Təpə və qərb. Təpə və qərb. Qərb oynayaq. Qərb mövzusu oynayaq. Mən nə çabatmıyam? Adran yazılır. Adran yazılır. Qərb mövzusunun ilk sualı. Uzunluğu 30.000 kilometr olan bu cərəyan ən böyük okyan cərəyanı. Qalb direktor. Doğru cavab düşsən bildirəmiyorum. Bu London klubunun ləqəbi 8 düyənlərdir. Sakit olun. Land of Fire. Yanlış cavab. Altdan istifadə edə bilərsin. Vaxt. Doğru cavab Vestin. O, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 4 Mart 1995-ci il tarixli 44 sahibələri ilə dövlət qeydiyyatına alınıb. Nə? 1995-ci il. Yanlış cavab. Doğru cavab Qərb Universiteti. Bu janr
ABŞ Cumhurbaşkanı da meydana gelmişti. İntelektüel sohbetçiliği güzel kupa ligası Bremen ile devam edilir. Bremen ilk muayenler ilk sualımız böyle. Bilinenlere göre Skandinav Allahları, onların yarattıkları insanın tez bunu etmesine böyle tercih etmişler. Ben de indim bunu ettim. Nereye? Deyilənlərə görə Skandinav başta elan edir. Vaxt. Zəka komandası. Sual yemək oldu yəni. Sual yemək. Doğru cavab verir. Və bir. İkinci sual. Sürəminin qoyunda ikinci sual. Çinlilər onları yadzey, yəni zərif olurlar anlatır. Onların latın mənşəli sözlə deyil. Vaxt. Çinlilər onları yadzeyd, yəni zərif oğurlar allanırlar. Onları sözünün latın mənşəli sözlər deyil. Sən çal xala parmaq ki? Buyur. Ha, bu, woman. Woman. Cevap yanlıştı. Peki. Olsun artosfera. Artosfera. Cevap yanlıştı. Doğru cevap plagiator. Yani onlar her şeyi asanlıkla elde ettiler. Şimdi görmek plagiator ve üçüncü sualın cevabı iki hal artır. Bu o demektir ki zeka suala cevap verirse zeka finala vesile kazanır. Fətəlixan cavab verirsə, hesab 2-1 Fətəlixanın xeyrini olacaq. Öyündük oyunda... Zindan söndürsən. Sual belədir. Znaniye Sila jurnalında yazılmış məqalədə deyilir ki, Avstraliyalı logopedlərin fikrincə, danışıq qüsuru olan uşaqların müalicəsində onlara bunları təbii etmişlər. Bunların təbiətdə 30-dan artıq növü məlumdur. Bunlara bir çox evlərdə rast gəlmək olar. Bunları deyil. Bax. Fətəlifan? Tutuşu. Doğrudur. Və 2-1 Fətəlifan ilərdədir. Növbəti 4-cü sual. Ola bilər hesab bərabər məşər, ola bilər Fətəlifan finala və siyə qədər. Sual növrə 4. Vostok pivəsi tərkibində hidrogen qazının miqdarının xeyli azalması ilə seçilir. Bəs o kimlərin istifadəsi üzrün nəzərdə tutulur? Vostok pivəsi tərkibində hidrogen var. Vostok pivəsi tərkibində hidrogen qazının miqdarının xeyli az olması ilə seçilir. Bəs o kimlərin istifadəsi üzrün nəzərdə tutulur? Zəka. Hacıların, insanların. Cavab yanlış. Səkiz saniyə vaxtı var bu tərəfə. 20 saniyə vaxtımız var, 48 saniyə. Bak, düyməni basıyor. Paris saatte 20. Şəkər hazırlanır. Sizin de cevap çəkdi, doğru cevap kasmanatlar. Başqaqdan da olar. Və bu bölge ihtimalına iki xaldı sual. Zeka boyuna para bilir Fətəlixan da. Birinci qoyunun 5-ci sualı belədir. Sual. Mafya adlı kompüter oyunda hasilər 1990-cı illərdə New York'da gangsterlər arasında olan münasibətlərindən bəhs edir. Lakin oyunda xeyli yanlışlıqlar var. Belə ki, mafya gecələrində oyuncuların silahı arasında o da var. Onun adı bir siyasi xadimlə bağlıdır. Onun nə olduğunu deyil. Mafya adlı kompüter oyununda hadisələr 1930-cı illərdə New York'da gangsterlər arasında olan mübahisələrin münasibətlərindən bəhs edir. Fətəlixan? Kalaşnikov. Yox, cavab yanlış. Oyunda xeyli yanlışlıqlar var. Belə ki, mafya gecələrində oyuncuların silahı arasında o da var. Onun adı bir sırası xadimlə bağlıdır. Onun nə olduğunu deyim. Zəka? Sən bilir, məsələn, bu Molotov kokteylləri. Tamamilə qəbul edir. Zəka komandası
Qarabağ komandası finala vəsiyyə qazanır. Buna görə onları təbrik edirik. Və üçüncü yeri tutduğuna görə Land of Fire komandasının kapitanı yaxınlaşsın. Diplomunu almağa. Oyunculardan biri yaxınlaşsın. Təbrik edirəm. Uğurlar, daha yüksək yerlər. İkinci yeri tutduğuna görə Səbətlərin Fətəlixan komandasının kapitanı yaxınlaşsın. Və qalib gəldiyinə görə Zəka komandasının kapitanı. Bir dənə normal şəkildə gələ bilərəm.